Ben dünən də baxırdım, təsadüfən baxdım, yenə qarşıma çıxdı. Azərbaycanda Türk filmi verirlər, tərcümə ilə verirlər. A, Əli Həsənov getdi, çıxdı, getdi. O məşhur söz, İlham Əliyev, görbəgör oldu. Bunun Əli Həsənovların, Ramiz Mehdiyevlərin xətti davam edir. Türkçədən Türkçəyə tərcümə ilə, biabırçı, biabırçı. Amma Rusça verişlər gedir, alt yazı ilə. Niyə xeyr ola? Türkçə, sən illa da Türkçəni xarici dil kimi eləmək istəyirsən, sən filmləri alt yazı ilə verir də. Xeyr ola, Rusça xəbərlər verilir alt yazı ilə, amma Türkçə danışılanın üstündən, səsin üzərindən dublyaj olunur. Bu biabırçılığı niyə yığışdırmırsınız? Yəni burada bax o deməkdir ki, hələ də bizim içimizdə rus kafalılar kifayət qədər var. Sadəcə olaq xalqın bu cuşa gəlmiş o milli ruhu ki var, onun qarşısında ehtiyatla hərəkət edirlər. O milli ruhu da sındırmaq üçün hər şey edirlər. Bizə bu milli ruhun yüksəlməsində xidməti olan ordumuzdur. Düzü şəhidlərimizdir, qazilərimizdir. Baxın hamısı sındırılır.